Moduğu moduğu çeşit başını hamsını. Kime deyirsən ki? Ay abala, şimdi gelmişsin. Ay kulağına tez. Benim oğlum ne yaşıdı? Bak bu sürü mühendisidir. Allah'ın şükür biz yasalarım. Cevap ver. Bakın görsen günahı bak. Kanalımıza müraciət edən Sabuncu rayon 2-ci Mədən küçəsinin sakinləri yaşadıkları ərazidə içməli suyun olmamasından şikayətçidirlər. Bir ildir ki, öz büdcələri hesabına su xətti çəkdiyini bildirən vətəndaşlar Azərsu Açıq Səhmdar Cəmiyyəti işçiləri tərəfindən suyun kəsildiyini qeyd edirlər. Ərazidə çəkiliş qrupumuza qısa müsahibə verən Azərsu İdarəsinin məsul şəxsi həmin gün axşam saatlarından etibarən suyun veriləcəyini bildirsə də, aldığımız məlumata görə artıq neçə müddətdir ki, ərazi hələ də içməli su ilə təmin edilməyib. Daha ətraflı video reportajda. Mən deyirəm ki, mən Azərbaycan vətəndaşıyam. Paşinyandan su qoşanı aldıq. Biz bu ermənilərdən su ala bilmirik. Ay mənim möhtərəm prezidentim, ay mənim cənab prezidentim. Bizə bir dənə yön göstərin. Mən Elbasan qaçqınıyam. Mənim bir ildir su çəkilib. Öz bu xərcimlə çəkilən linanı su idarəsi kəsib. Bir ildir biz pulundan su alırıq. Biz harə müraciət edək? Yaxud mən qaçqın kimi, Ermənistan qaçqı kimi harə müraciət edim? Gedim bir dənə səfiriyə yaxın durum. Suyun nümayəndəsi gətirib mənə yumruq vurur. Nəyə görə vurmalıdır? Mən bu Azərbaycan vətəndaşıyam. Mənim oğlum əsgərlikdə də olub. Mənim qardaşım oğulları bu dəqiqə böyrəyində çürüdür o torpağın üstündə. Mənim bir ildə su tapamıram. Bütün bu əhaliyə baxın. Sabunçu rayonunun su idarəsini biz tanımırıq. Müdiriyyətini tanımırıq. Zəng edirik. Orada zaten bir dənə zat qoyurlar. Operator qoyurlar. Xahiş edirik. Mənim 3 manat, 4 manat kontrol pulum gedir. Qardaş, mən heç arada işləmirəm. Bir dənə oğlum işləyir. Mən nə ilə dolanmalıyam? Mən Azərbaycan vətəndaşını qəbul edirsiniz. Siz ulu öndər bizim Azərbaycan vətəndaşlıq Ermənistan cəmatına verirsə da bizə qəbul Azərbaycan vətəndaşlığını qəbul eləmişik. Biz də Azərbaycan vətəndaşıyıq. Nəyə görə biz Bakının ortasında yaşa, Sabunçu rayonu Bakının ortası deməkdir. Biz su tapırıq. Bunu kimə müraciət edək? Yəni mənim arzum siz, möhtərəm prezident, siz baxsan, baxmasanız, ölənlərin qəbrinə biz ərizə yazacaq. Bizə dirilərdən kömək yoxdur. Cavab ver də qardaş. Bugün axşam, bakın. Yox, mən axşam lazım. Bugün... Cavab ver, xahiş edirəm, bu cavab ver. Bu vətəndaşlar sizdən etiraz eləyir də, məhsul. Yox, bu təzə tender çəkiləcəkdir. Tender çəkilir. Tender bir ildir çəkilir. Bir də çəkilir. Bunların qatını heç bu işə deməli qeydə alınmır. Nə qeydiyyatı? Mən öz xərcimə çəkmişəm. Qeydə alınmayıbdır. Bu gün də idarə deyildilər ki, axşama sular 100% gələcək. Mən pulunu verib pul su almaq istəyirəm. Sən dünən gəlsən. Axşam mənə lazımdır. Gəti mənim köhnə linamı çək. Gəlməsin olmaz. Hayır, məni maraqlandırmır. Hayır. 52 dəqiqədən sonra mənə su lazımdır. Baş izləyir, deyə baş izləyir. Dedim bu axşam 100% gələcək. Nə axşam? O müdürün üçün. Mənim bir axşam mən yoxam. Bir dənə saxlayın. Oradadır. Belə bölgədə. Bizim orada, onun balası, bir dəqiqə, onun balası da burada bir quşqa su tapmayacaq, yaxalanmağa. Mən neyini bana?